şirkətin rəhbərini əvəz edən Habil müəllim. Onun yanında söhbət elədik, mənzil haqqında soruşduq hər şeyi. Yəni, bizə qayıt deyir ki, heç bir problem yoxdur. Biz, amma dalağımız saçmışdı ki, nəsə problem ola bilər. Bu, indi hüquqşünas olduğuna görə biz soruşduq ki, burada nəsə bir problem var, yoxsa yox. Mən elə biləm ki, hüquqşünas gərək aldatmasın cəmatı. Qaziyev Elmar əslində düz fikirləşir, işində dürüst olan hüquqşünas vətəndaşı aldatmamalıdır. Elman 2014-cü ildə Yasamal rayonunda yeni Yasamal MTK-ya məxsus binadan ev alır. Elə təzəcə sevinməyə başlayır ki, problemlər ortaya çıxır. Sonda isə məlum olur ki, şirkətin hüquqşünası Habil bəyin sözünə güvənərək aldığı ev səndimə başqa şəxsə də satılıb. Yəni, bunun inandıq, dedi ki, bizdə deyil, başqa şirkətlərdə belə bir bir nəfərin evini 5 nəfərə, 3 nəfərə satın, amma bizdə elə bir şey yoxdur, Allaha şükür, deyil. Ondan sonra da baxdıq, bəyəndik, şirkətin rəhbəri də o biri otaqda oturmuşdu. Yəni, müqaviləni bağladıq, elədik, 50 min dollar mən onlara pul verdim. 50 min dollar, bəli, 2014-cü ildə 50 min dollar pul verdim. 50 min dollar da, qardaş, mənim verdiyim adamlar da böyrümdə var. Yəni, şahidlərim var ki, yəni ki, orada 50 min dollar pulu vermişik, hansı otaqda, hansı yer. Və bu getdi müqaviləni yazdı, pozu eləyəndən sonra 38 min manatla, o kursa çevirib 38 min manatla gətirdi. Xeyr dua verdi, maliyyə araşımızı burada yazdırıb və maliyyə araşımızı da verdi. Və mən ondan soruşanda ki, təmir işinə nə vaxt başlayayım, qayıt deyir ki, darıxma. Bu dəqiqə ora gətirib material zat vursan, birinci quruya işçi olacaqdır, bizə lazım olanda sən axtaraf tapa bilməyəcəyik, bizim nə bilim, o durbalardır, zatlardır, onlar hamısı çəkilməlidir. Yəni, ya hasarı verməlisiniz bizə, hələ lazım deyil şey eləmək. Özümüz sizə zəng eləyəcəyik. Sonra qayıt edir ki, bəyə məhkəmə proseslərimiz var bizim şəriklər olub, evləri satıbdılar. O məhkəmə proseslərimiz qutarsın, ondan sonra sən evinə köçəsən. Amma demirdilər ki, bu ev kiməsə satılıbdır. Bu ev kiminsə evidir ki, satılıb mənə. Bunu demirdilər. Ev neçəncədə kimə satılıbdır? Kiməsə satılıbdır. Öncədən satılmamışdır. Amma sonradan biz aydınlaşdırandan sonra, ücret bunların paxıl açılandan sonra dedilər ki, bunu Cahangir müəllimin şəriki olub, o satıbdır, Cahangir müəllim burada olmuyor. Amma evin, şirkətin rəhbəridir. Amma bu ev sənin evindir. Yəni, sən bunun zakonlu sakinisən. Belə adından hər nəsə dedik, hə, yaxşı, gəldik sentyabrda, 2016-cı ilin sentyabr ayında mənə dedirək ki, get təmirinə başla. Mən də gəldim təmirimə başladım, elektrosantenik işlərimizi başlamışdıq, dayandırdılar. Soruşanda ki, ay Rişad, bu nə vəziyyətdədir? Mənə qayıt edir ki, yüksək səviyyədə adamım varsa, əmimə zəng elə, bəlkə əmim, mənim gücüm çatmır əmimə, əmim məni eşitmir. Sən özün yüksək səviyyədə adamın varsa, tapşırıl ona. Qardaş, mənim yüksək səviyyədə adamım dövlətimdir, prezidentimdir. Kimə tapşırılmalıyam? Müəyyən vaxtdan sonra evin ikinci sahibi də ortaya çıxır. Evin ikinci adamı bir gün gəlib, görüb ki, qapının üstündə mənim nömrəm var. Mənə zəng elədi, dedi ki, qardaş, mən flankəsəm. Dedim ki, lap yaxşı. Dedi, sənə də satıbdılar, mənə də satıbdılar. Sənin qapının üstündən götmüşəm sənin nömrəni, zəng eləyirəm. Mən aşağıdan deyirlər ki, get sənin evində qapını qır. Mən dəli zat deyiləm ki, sənin qapını qıram. Mənim şikayətim şirkətdəndir. Şirkətdən şikayət eləyəcəm. Yaxud da mənim pulumu versin, mən deyirəm ki, bu bina nə vaxta başa gələ, mən ailəmi yığam ora, soyuqdan öldürəm, mənə ehtiyac deyil, pulumu versin. Sonradan bunlar eşitdi ki, mən şikayət eləmişəm prezidentə, Daxili İşlər Nazirinə, Baş Prokurorluğa, korrupsiya. Mənə həmin bu qardaşı oğlu özünü təqdim elədi, Yerişad zəng elədi ki, sən nahaq yerə sağa-sola şikayət eləmsən, indi baxarsan sənin qapın indən sonra qırılsa, bizlik deyil. Kim qıracaq? Bilmirəm. Gəldim, gördüm ki, qapı qırılıbdır. Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hər zaman hazırıq.